Bazen insan yaşıyor ama unutulmuş kimi görünür. Sanki hiç yokmuş kimi ömür sürür hayatta. Ama bazen ise insan yoktu bu hayatta ama varmış kimi görsənir. Elə nəğmələr mahnılar da elədir. İllər keçir, bəzi mahnılar var ki, unudulmaz xatirələr yaradır və yaşayır qəlblərdə həmin nəğmələr. Bax, o nəğmələri biz Şərqlər verilişində sizə təqdim edəcəyik. Başlayaq ilk olaraq Bakımızın sevgi himnindən. Ötən əsrin 50-60-cı illərindən bugünə kimi aktuallığını qoruyub saxlayan məşhur sevginin mahnısı. Musiqisi Rauf Hacıyevə, sözləri isə Ənvər Əlibəyliyə məxsusu bu mahnının. Ötən əsrin 40-cı illərində Ənvər Əlibəyli 2-ci Dünya müharibəsi vaxtı bu mahnının sözlərini yazmışdı. Bəstəkar Rauf Hacıyev isə ötən əsrin 50-ci illərində bu mahnıya, bu şeirə gözəl bir melodiya yazır və mahnı artıq 50-ci illərdə populyar idi. Eləcə də onun digər bir mahnısı da 50-ci illərdə populyar idi. Söhbət Leyla mahnısından gedir. Hər iki mahnı, həm Leyla mahnısı, həm Sevginin mahnısı 1963-cü ildə işıq üzü görmüş bəstəkarı ilə Rauf Hacıyevin olduğu iki filmdə tamaşaçılara təqdim olunur. Romeo mənim qonşumdur filmində Sevgili mahnısı, Leyla mahnısı isə Əhməd Hardadır filmində təqdim olunur. Və Sevginin mahnısı Rəşid Behbudovun ifasında elə gözəl, elə uğurlu alınır ki, bu mahnı böyük bir sevgi qazanır, rəğbət qazanır tamaşaçıların qəlbində və ondan sonra bu mahnının bir sıra seçilə ifaçıları olur. Deyilənə görə, filmindən əvvəl mahnının ilk ifaçılarından biri Mirzə Babayev olur. Daha sonralar Rəşid Behbudov, Mobil Əhmədov, Vaqif Mustafazadənin rəhbərliyi etdiyi Sevil kvartetində bu mahnını ifa edir. Bir çoxları elə günü bugünə qədər də istər qarifey, istər gənc ifaçıların ifasında sevginin mahnısı səslənir və böyük sevgi ilə qəbul olunur. Biz sevilişimizdə çox maraqlı bir ifa versiyasını təqdim edəcəyik. Elə Rəşid Behbudovun bacısı oğlu Cəfər Behbudov, çox gözəl ötən əsrin 80-ci illərinin parlaq estrada ulduzlarından biri bu mahnını özünə məxsus formada ifa edib, yəni onun ifasında sevgilimi yada salaq. Bir qəşəng gül dərdin bugün Qalmadı nə qüssə, nə də ki dərdin O gülü yerinə mən sənə İndi isə sizə daha çox xalq mahnısı kimi qəbul olunan bir nəğməni təqdim edəcəyik. Söhbət Elə Bəndəm adlı mahnıdan gedir. Amma əslində isə bizim gözəl müğənnimiz, xalq artistimiz Niyaməddin Musayev deyir ki, bu mahnını o yazır. Bayatlıların və bayatlılar üzərində. Və nəinki bu mahnını elə vaxtı ilə Elə Bəndəmlə yalaşı, bu qaladaşlı qala mahnısında bəstəkarı odur, bu cür deyir. Amma bilirsiniz, Sovet dövründə
peşəkar bəstəkarların yazmadığı bir mahnıya. O zaman bəstəkarın adı yazılmazdı. Həvəskar bəstəkar yazılardısa və yaxud hansısa bir müğənninin, hesab edək, xanəndənin yazdığı bir nəğməz xalq mahnısı kimi təqdim olunardı. Odur ki, müəllif hüquqluğu hələ ki bu mahnının təsbit olunmayıb, amma mahnı o qədər xalq ruhuna yaxındır ki, mahnı bugün də ifa olunur. Vaxtilə Nəzakət Məmmədova bu mahnını gözəl ifa etmişdi. Və daha sonralar da bu mahnını ifa edilər. Xüsusən də mən vurgulamaq istəyərdim ki, aşıqlar saz alətinin müşahidəti ilə bu mahnını da gözəl alınardı. Və indi isə sözü gedən Elə Bəndə mahnısına biz rejissor Arif Qaziyevin çəkdiyi Azərbaycan tərənələri film konsertindən olan bir nümunədə qulaq asacağı oxuyur Səkinə İsmailova. Əvvəl biz rejissor Arif Qaziyevin adını çəkdik və onun məşhur film konsertlərindən biri 1970-ci ildə çəkilir. Söhbət Toyda Görüş film konsertindən gedir. Və demək olar ki, ara sıra verilişlərimizdə həmin film konsertdən maraqlı nümunələri biz sizə təqdim edirik. 1970-ci ildə çəkilmiş bu filmdə ilk olaraq Mirzə Babayev qonaqları salamlayır və Qaya qrupu orada çıxış edir. Hansı mahnını ifa edir? Yəqin ki, xatırlayırsınız. Söhbət Toy mahnısından gedir. Musiqisi Tofiq Quliyev sözləri Ənvər Əlibəyliyə məxsusdur. Bildirmək istərdim ki, Tofiq Quliyevin iki toy mahnısı var.
Bir Ənvər Əlibəylinin sözlərinə yazdığı, digəri isə 1965-ci ildə Tacik rejissorunun çəkdiyi Arabacı Həsən filmi üçün yazılan və Zeynal Cabbarzadənin sözlərinə yazılan bir toy mahnısıdır. Bu mahnı Tacikistanda çox populyar olur və sonradan uğur qazanandan sonra Tofiq Quliyev Zeynal Cabbarzadənin xahiş edir ki, onun Azərbaycan dilində olan bir versiyasında yazsın sözlərini və nəticədə Gülağa Məmmədov çox gözəl bir toy mahnısını ifa edir. Amma toy mahnısı deyəndə Tofiq Quliyevin yazdığı mahnılar arasında ilk növbədə məhz Qaya qrupunun ifasında toy mahnısı yada düşür. Bugün məclislərimizdə də, toylarda da, bayramlarda da bu nəğmə səslənir. Odur ki, gəlin hal-hazırda elə Qaya qrupunun ifasında Toyda Görür film konsertindən toy mahnısını xatırlayaq. Məclis düzəlib, tez gəlin dostlar, dolsun gələlər deyilsin dostlar. Bu gözəl toy gecəsi, məclisin şən nəğməsi. Bu gözəl toy gecəsi, məclisin şən nəğməsi. Ucansın, ucansın nəğməsi. Çapları, kamanı qızışdırın, haranı toy oynasın qonaqlar. Boynasın havaya bəyi çəkin, haraya nəğmə desin qonaqlar. Kamanı qızışdırın, haranı toy oynasın qonaqlar. Boynasın havaya bəyi çəkin, haraya nəğmə desin qonaqlar. Qaldır qədəyi, gəlin sağ olsun, bəyin həmişə üzü ağ olsun. Bu gözəl toy gecəsi, məclisin şən nəğməsi. Bu gözəl toy gecəsi, məclisin şən nəğməsi. Ucansın, ucansın nəğməsi. Çantarı, kamanı qızışdırın, haranı qoy oynasın qonaqlar. Boynasın havaya bəyi çəkin, haraya nəğmə desin qonaqlar. Haranı qoy oynasın qonaqlar. Boynasın havaya bəyi çəkin, haraya nəğmə desin qonaqlar. Şantları kamanı qızışdırın, haranı qoy oynasın qonaqlar. Boynasın havaya bəyi çəkin, haraya nəğmə desin qonaqlar. Nəğmə desin qonaqlar. İndi isə çox gözəl bir vokal nümunəsini sizə təqdim edəcəyik. Musiqisi dahi bəstəkarımız Fikrət Əmirova, sözləri isə Lermontova məxsus olan, amma bizim dilimizə çevirən Məmməd Rahim olub bu gözəl romansı xatırlayacaq. Adı belə gedir, Ulduz. Əslində, Fikrət Əmirovun Ulduz adlı operettası da olub. Bu, ayrıca diplom işi idi onun konservatoriyada. Amma biz bunu məşhur Ulduz musiqili komediyası, Söhbət Süleyman Ələsgərovun musiqili komediyasına gedir. Onunla səhv salmamalıyıq. Bunlar ayrı-ayrı əsərlərdirlər. Və Ulduz romansı həmin operettadan bir qədər əvvəl yaranmışdı. Çox gözəl romanslardan biridir və demək olar ki, bizim əksər vokalçılarımız dahi bülbüldən başlayaraq bu əsərə müraciət ediblər. Bizim vokals məktəbimizin banisi bülbül onu ilk olaraq ifa etmişdi və eyni zamanda daha bir vokalçımız Sona Aslanovanı biz yada salacaq. Ulduz romansı məhz onun ifasında xatırlanır. Bir o
sergilerde çok sevilen bir nəğmənin yadası var ki. Tələsin yəy bundan sonra və yaxud gər köçməyə bundan sonra qalır nəsə. Musiqisi Faiq Sücərdin hava sözləri səhnəni qablasa məhsusluq yedirmək. Tələsin 80-ci illərdə qədər Faiq Sücərdin hava gözəl bəsliklərinin qarşı caz musiqisi dənəşib olur. Ümumiyyət 69-cu da Bakıda keçirilən Üzül Payiz caz festivalında o iştirak edib, onun yanaşıq vacib bir topraqlarda da iştirak edərdi. 80-ci, 90-cı illərdə bəsliklərimiz nəsə bu mahni janrında işləməyə başlayır və şair Həmid Abbas'a gəldikdə isə onun 200-dən çox şeyinə bizim ən sevilən gözəl bəstəkarlarımız mahnılar yazdı. Qulu Xəlili, məşhur ədəbiyyatçımız, vaxtı rəqsabında onun nəğməkar şair adlandı. Ümumiyyətdə isə bu gözəl nəğməyə müraciət edənlər arasında ilk olaraq biz Aykır İslamzadənin adını çəkə bilərik. Onun ilk və ən sevilən ifaçı oldu. Bugün də ifa edilir bu mahnı, amma əlbəttə ki, qəlbələr toxunan ifa məhz onun ifaçılarıdır. Gəlin yada salaq. Bir can olup karışmışık, hey küsmüşük barışmışık, gel küsmeyek bundan sonra. Biz yanmışık alışmışık, bir can olup karışmışık, hey küsmüşük barışmışık, gel küsmeyek bundan sonra. Ürəklesin nəğməsi, yaysın elə öz səsi, görə gömrün zirvəsini. Nereden kalsın biriz, yaş olsa da 50 ya 100, gel küsmeyek bundan sonra. Bile geçkin gecini bil, bu illerden kalsın biriz, yaş olsa da 50 ya 100, gel küsmeyek bundan sonra. Ürək desin nəğməsin, yaysın elə öz səsini, görə gömrün zirvəsini. Boşa çıkak yine dağa, her söhbete inanmağa, telesmeyek bundan sonra. Yolun alır sola sağa, boşa çıkak yine dağa, her söhbete inanmağa, telesmeyek bundan yaysın elə öz səsini, görə gömrün zirvəsini. Yolun alır sola sağa, boşa çıxaq yenə dağa, hər söhbətə inanmağa, tələsməyək bundan sonra. Yolun alır sola sağa, boşa çıxaq yenə dağa, hər söhbətə inanmağa, tələsməyək bundan sonra. Dinləyəcəyimiz növbəti mahnı belə adlanır. Bildirməsə yaxşıdır. Çox maraqlı bir adlanır. Müsiqisi Tahir Əkbərə sözləri üçün Vahid Əzizə məxsusdur. Tahir Əkbər o bəstəkarlarımızdandır ki, 34 yaşına qədər o Özbəkistanda Taşkent yaşayır. Və Taşkent konservatoriyasında vaxtilə Zeyir Hacıbəylinin yetirməsi olmuş məşhur bəstəkar Paris Zeyhanın sonuncu Azərbaycanlı tələbələrinə biri olur. Sonra gəlir Bakıya, mesela bundan ki Özbəkistanda olan tələb edirlər ki, Özbək mahnıları yəsin, o işlə ünlüsləndir, o Azərbaycan mahnıları. Gəlir Azərbaycana burada simfonik əsərlər də yazır,
dilenci müyasalara da müracaat edilir. Ama mahnı canlılığına da gözəl nömrəyəldir. Özellikle halk yolunda yaxın. Dərdini alın. Heç küsməyin geri bir bu mahnılar olsun. Bir kız bir oğlanındır, təzəllərin rəqsi. Bunlar hamısı Tahir Əkbərin yazdığı gözəl nəğmələrdir. Şair Vahid Əzizə gəldikdə isə onun sözlərinə yazılmış bu mahnı Elza İbrahim oğlanının milli balımdır. Ondan sonra onlar onun bir çox şeirlərinə, gözəl şeirlərinə mahnılar bəstələnib. Xüsusən də Eldar Mansur, bəstəkar Eldar Mansur onun bir çox şeirlərinə gözəl mahnılar yazıb. O ki, qaldı, bildirməsə yaxşı bu mahnısına. Bu mahnının ilk və məncə əvəz olunmaz ifaçısı Tore Kərmirəm. Demək olar ki, bir neçə gənc ifaçıları çıxsaq, zamanında belə Tore Kərmirəm'in ifaçısında bu mahnı sevilir, ilk və son ifa adlandıra bilər. Gəlin qalın. Bahar keçər, yamaçlara gülərkən Rüzgarı soldurmazsa yaxşıdır Çiçəkləri öpdüm gülə-gülə Qaçıb yara bildirməzsə yaxşıdır Çiçəkləri öpdüm gülə-gülə Qaçıb yara bildirməzsə yaxşıdır Çiçəkləri öpdüm gülə-gülə Çıb yara bildirməsən yaxşıdır Qaçıb yara bildirməsən yaxşıdır Thank you.
İndi təqdim edəcəyimiz şərqi sadəcə bir nəğmə deyil, böyük bir əsərdir. Söhbət musiqisi Süleyman Ələsgərova, sözləri isə Məhəmməd Füzuliyə aid olan Vətənimdir romansından gelir. Və demək istərdim ki, bu gözəl romansın uğrunun səbəblərindən biri əlbəttə bəstəkarın gözəl musiqisi ilə yanaşı, Məhəmməd Füzulinin çox dərin fəlsəfi əhəmiyyət daşıyan qəzəli idi. Yəni bu əsər təkcə vətənpərvərlik mövzusunda deyil, həm də məhəbbət mövzusunda dəyərləndirilməlidir. O ki qaldı bu romansın yaranmasına, bəstəkar Süleyman Ələsgərov Məhəmməd Füzulinin vəfatının 400 illiyinə ithaf eləmişdi bax bu romansı və onun ilk ifaçısı Azərbaycan Vokal Məktəbinin banisi Dahi Bülbül olur. Ondan sonra da bir çox vokalçılarımız Vətənimdir romansına müraciət ediblər, hətta instrumental ifalarda da səslənib. Misal üçün, tarda, kemançada, solo və orkestrlə birlikdə olan formalarda tamaşaçılara təqdim olur. Biz isə hal-hazırda Vətənimdir romansına gözəl müğənnimiz Gülağa Məmmədovun ifasını qulaq asırıq. İşimizin sonunda daha bir gözəl mahnını sizə təqdim edəcəklər. Mahnının adı da belə gedir, gözəldir. Musiqisi Emin Sabitoğlu'ya, sözləri isə İbrahim Təbirliyə aiddir mahnı. Bəstəkar Emin Sabitoğlu'nun yaradıcılığından doğan gözəl nəğmələri biz verilişlərimizi sizə təqdim etmişik, indi də edirik və edəcəyik də. Çünki o mahnılar əbədi yaşar mahnılardır və bəstəkarın qızı Ceyran xanım öz xatirələrində qeyd edir ki, atamız əgər ona bir mahnı, melodiya gələrdisə, dərhal əlinin altında nə var idisə notu ora köçürərdi. Və üstəlik, bir mahnını doğmalarının yanında ifa edərdi və göstərərdi ki, baxın, qulaq alsın, görün, digər mahnılarıma bənzəmir ki, çünki onun üçün prinsipial əhəmiyyət daşıyırdı mahnıları bir-birinə bənzəməsin. Şair İbrahim Kəbirliyə gəldikdə isə o daha çox
dövlət təhlükəsizlik orqanlarında çalışıb, uzun illər dövlət orqanlarında çalışıb, amma sonraki dövrlərdə yaradıcılığa daha geniş yer ayırır. 30-dan çox kitabı işıq görüb və Moskvada Ədəbiyyat İnstitutunda çalışıb, eləcə də çox gözəl şeirlər yazıb. Dünyanın müxtəlif dillərində həmin şeirlər çap olunub. Beləliklə, musiqisi Emin Sabitoğlu'ya, sözləri isə İbrahim Kəbirliyə aid olan gözəl mahnısı ilə sizinlə sağollaşırıq. İfa edir Zeynəb Xanlarova. Kocaltmayan dille gözeldir, insanı kocaltmayan dille gözeldir.